Salam əziz YouTube izləyicilərimiz. Bugün mən sizə 4 otaq navastroyka təqdim edəcəm. Navastroyka deyəndə Xaqlar metrosunun düz çıxışında yerləşən Sokarın binalarından. Qanunu 4 otaqdır. Bura mənzilin zalıdır. Balkon hissəsi burada yerləşir. Lazım olsa buranın arasını açıb artırmaq olar. Deməli binada nə qaraj pulu var, nə komendant pulu var. İstilik sistemi də o qədər istidir ki, yəni əl vurmaq olmur belə. Çox istidir. Çox təcili satılır. Bura giriş hissəsidir. Bura keçki otağıdır. Hər tərəfdən balkona çıxış var, balkonu var. Çox ideal bir qiyməti var, çox təcili satılır. Qanunu 4 otaqdır, ümumi sahəsi 120 kvadratdır. Bura hamamıdır. Bura ayaq yolcudur. Bura digər yataq otağıdır, böyük yataq otağıdır. Hər bir otağında istilik sistemi, radiatorları var. İstilik çox güclü gəlir. Yenə dediyim kimi çox istidir. Ev həddindən artıq istidir yəni. Bura mətbəxidir. Kuxna məy belə qalacaq. Mətbəxdə də radiatoru var. Bax, düz bu binanın arxası. Buradan metronun çıxışıdır. Yəni metroya cəmi cümlətən 50 metrə məsafəsi var. Buradan Qaraqarayev prospektinə baxır. Mənzil yenə dediyim kimi çox təcili satılır. Buray növbəti balkonudur. Baxın, qapalı kompleks. Düz metronun çıxışı. İdeal qiymət. Qaraqarayev prospekti burada yerləşir. Yəni tələsin. Maksimum yəqin ki, bir həftəyə kimi satılar. Keçək növbəti yataq otağına. Bu yataq otağında biraz əşyalar var, amma onlar da götürüləcək. İstilik sistemi super, yəni heç kombi bu qədər istidə bilməz, yəni dəhşət bir istiliyi var. Bura böyük balkonudur. Çıxım göstərim sizə. Laçın Ticarət Mərkəzinin düz yanıdır, amma girişi ayrıdır binanın. Qaraj pulu yoxdur, qapalı kompleksdir, komendant pulu yoxdur, istilik sistemi mərkəzidir. Aboylar yeni dəyişilib. 4 qanunu otaqdır. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.